Jurnalist Nayri Oxikyanın məlumatına görə Qarabağda Rusiya sülhməramlarının məsuliyyət zonasındakı separatçılar ehtiyatdakı hərbçiləri və döyüşə yararlıları toplamağa başlayıblar. Onlar bunu güya Azərbaycanın Qarabağda hər hansı bir təhlükəsinə qarşı tədbir kimi qiymətləndirirlər. Ağdərə və Əsgəran rayonları istiqamətində qanunsuz silahlı birləşmələr təxribat törətməyə hazırlaşır. Qarabağın silahlı qüvvələri düşmənin mümkün təcavüzünə kifayət qədər hazırdır, deyə Oxikyan bildirib. Erməni jurnalistin bu etiraflarından aydın olur ki, ermənilər daha da azğınlaşırlar. Rus sülhməramları qanadı altında yeni törətdikləri hücumlara, təxribatlara, diversiyaya hazırlıq gedir. Separatçıların bu cür necə deyərlər, güreşlənməsinin əsas səbəbkarı isə Rusiya sülhməramlarıdır. Sülhməramlı adı altında Qarabağa terrorun əsas sponsorları yerləşdirilir desək, daha düzgün olardı.